Könül Kərimova boşandığını ilk dəfə etiraf etdi. Əməkdar artist Könül Kərimova həyat yoldaşından boşandığını ilk dəfə etiraf edib. Sənətçi bu barədə Günün Sədası verilişində qonaq olarkən danışıb. Könül Kərimova kövrələrək ailəsini sadəcə 30 il qoruya bildiyini söyləyib. Bu yaxınlarda bir yazıçıdan gözəl söz eşitdim. Dedi ki, Yanlış bir evlilik bütün ömür boyu uzdurmaq deməkdir. Etiraf edirəm ki, çox şeylərdən geri qalmağımın səbəbi məhz evliliklə bağlı yaşadığım bu çatıntılıqlarım oldu. Ağır bir məclisdən çıxırdım, gedib yorğun, halsız evə çatırdım və evdəki problemləri həll etməyə başlayırdım. Xatırlamıram ki, gəlib evdə nə isə hazır görüm. Əslində bu addımı atmaq o qədər də çətin olmadı. Çünki mən vidalaşmışdım. Elə ilk gündən yanlış imza atdığım andan bunu hiss etmişdim. Başa düşdüm ki, evlilik sadəcə kağız üzərində olmur. Hara qədər bacardımsa, oraya kimi daşıdım. Çox səliqəli sağollaşdıq. Məktub yazdı ki, bağışlayın, olmadı. Ey didəkdəki könül Kərimovanın ailə qurduğu bəy onun xalası oğlu olub. Cütlüyün 2 övladı var.